problemləri qaldırmaqla ölkə başçısına yardım etmiş oluruq. Lakin biz problemləri qaldırmaqla yanaşı həll yollarını da göstərməliyik. Bunu deputat Musa Quliyev Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirilən iclasında deyib. O bildirib ki, əlillərlə bağlı qanun layihələrinə təklif olunan dəyişikliklər dövlətin bütövlükdə əlil vətəndaşlarına olan diqqətinin bariz ifadəsidir. Deputat söyləyib ki, əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklik qəbul olunduqdan sonra peşə təhsili alan əlil tələbələrin maliyyəsi dövlət tərəfindən ödəniləcək.